Salam, əziz, dəyərli izləyicilər. Bu gün sizə Balıqlar bürcünü təqdim edirəm, əzizlərim. Bax, hədəfinizə doğru gedirsiniz, əzizlərim. Bir-iki ay içində istədiklərinizi həyata keçirə biləcəksiniz. Həyatınızda bir ə, dəyişikliklər etmək istəyəcəksiniz, amma peşman edən şeylərdən tamamilə uzaq duracaqsınız. Güvəndiyin iş yoldaşları var. Arxanızca gələn, güvənən insanlar arxanızca gəlir. Bəzi insanları, bəzi ə, sizin ə, elə bir güvənsizlik yaratmış insanlardan tamamilə uzaqlaşırsınız. 15-20 gün içində sizə bir zəng olacaq. Hərdən bəzi dalğalı şeylərdən, bəzi dalğalı şeylər yaşayırsınız. Ən işli yoxuşlu. Yavaş-yavaş bax gedən işləriniz var. Təhsillə əlaqəli işləriniz yavaş-yavaş gedə bilər. Bax, bir layihə götürmüsünüz. O layihənin üzərində işləyirsiniz. Biraz işləriniz zəif getdiyinə görə darıxırsınız, tələsirsiniz. Tələsməyin. Çalışın ki, özünüzə çox güvənin. Bir yerə elə bir maddi vəsait ödəməyiniz ola biləcək. Yeni fikirlər əldə edəcəksiniz. Məlumatlar toplayacaqsınız. Özünüzün şəxsi planlarınız var, amma o planlarınızı heç kimlə artıq bölüşmək istəmirsiniz. Bəzi insanlarla dil taparaq addımlar atacaqsınız. Birinlə bir açıq söhbət aparacaqsınız elə bir. Birilərlə bir dostluq yərisiz, bir tanışlıq, bir dostluq, amma bu get-gedə bir sevgiyə çevrilə bilər. Hissiyatınız güclənəcək sizin, öz hissiyatınıza qulaq asacaqsınız. Ə, qazandığınız uğurlar olacaq. Uzağa getmək istəyirsiniz, amma bax biraz ə, elə bir uzaqları da fikirləşirsiniz. Uzağa getməyi də çox düşünürsünüz, əzizlərim. Amma burda uzağa getməyinizi, layihələrinizi, ikinizdə hiss etdiklərinizi <coughs> artıq heç kəsə danışmayacaqsınız iş yerində bax iş yoldaşlarınızın sizə qarşı qısqanclığı, sizin elə bir məsəl var, elə bir yerlərini dar eləmsiniz. Bax elə bir sıxıntılarını keçirirsiniz, amma darıxmayın. İnşallah ki udan siz olacaqsınız. Müjdəli xəbərlər olacaq sizə. Boldu bərəkətli günlərə addım atacaqsınız. Bax gözlədiyiniz bəzilərinizin bir xəbərmi gözləyirsiniz, bir maddi vəsaitmi gözləyirsiniz, bir gecikmələr, bir sənədmi gözləyirsiniz? Gecikmələr ola bilər, amma səbrliyin. Çox çabalayıb, çox çalışırsınız elə bir. Hər dən bir ümütsüz olursunuz. Həvəs bir iş görməyə həvəsdən düşürsünüz elə bir. Hey, hələ sizi sizdən gözləyirlər. Sizin eləməyinizi, sizin verməyinizi, əlinizi açıq, necə qapını, açıq ürəyinizi açıq eləməyinizi gözləyir bəzi insanlar sizdən. Amma siz də artıq yorul, yoruldunuz. Bax, bir maddi vəsait var ki, artıq onun ondan əlinizi üzürsünüz. Amma narahat olun, zamanla əlinizə gələcək. Yalançı xəyanətkar insanlar arxanda qoyursunuz elə bir. Çünki iradəli insansınız siz. Amma diqqətli olun. Sizə qarşı bəzi şər kimi sözlər ola bilər. Sevgi həyatınızda bir az qopuqluq yaşaya bilərsiniz. Dualar edirsiniz. Biriləri bax əlini qaldırıb sizin üçün dualar edən biriləri sizi qoruyacaq. Elə bir ilahi ədalət siz tərəfi olaraq qorunma altındasınız əzizlərim. Düşməniniz var elə bir. Ocağınızda, evinizdə elə bir ki, bir sıxıntı hiss elə bir yuxularınız, biraz yuxusuzluq, biraz əsəb, biraz sinir keçirirsiniz. Elə bir gedib dincəlmək istəyirsiniz. Elə bir yataq otağınıza çıxır. Bax, yataq otağından bir ağırlıq çıxır sizdə. Başınızda anidən ağrılar olur elə bir. Biraz əsəbinizə diqqət edin. Gərgin ola bilərsiniz bu həftə. Müvafisələr ola bilər. Birləri sizi qıra bilər və ya qarşı tərəfində olan birini siz diliniz və öz ifadənizlə düşünmədən, yəni əsəbləşərək qıra bilərsiniz. Köhnə ailə dostlarını, elə bir onlarla görüşə biləcəksiniz. Sanki bir-birinizə bağlı kimi. Bax, biriləri elə bir sizə, siz sizinizlə bir tanışlıq edə bilər birilərini. Bir bax biriniz elə bir bütün əşyasını, hər şeyini satıb tamam uzaqlara getmək fikrindəsiniz. Öz haqqınızı tələb edə biləcəksiniz. Çəkdiyiniz əməyin qarşılığını görəcəksiniz. Bax kimə qapınızı açdınızsa, sizə zərər verdilər. Kimə ürəyinizi açdınızsa, arxandan iş çevirdilər. Artıq elə bir tamam başqa cür fərqli bir olmağınızı istəyirsiniz. Telefon zəngi olacaq, hədiyyə ola bilərsiniz və ya hissəci ala bilərsiniz. Ev sahibi ola biləcəksiniz. Bax, bir işə naq girişdim deyəcəksiniz. Elə bir biraz peşmançılığın keçirə bilərsiniz. Fərqli yerdə bir yatırım edəcəksiniz. Bax, həkimə müraciətiniz ola bilər. Anidən dişinizdəmi, boğaz ağrısı, ya bronxlarınızda, ya anidən bir qızdırma, soyuqdəymə ola bilər sizlərdə. Sağlığınıza fikir verin əzizlərim. A, tamamilə güclənirsiniz. Tamamilə o, o mərhəmətnisə geri, yəni kənara qoyacaqsınız. Çünki nə gərəsə başınıza fikirləşirsiniz ki, o mərhəmətindən gəlir. Lakin hər şeyin bir çarəsi olduğu kimi düşündüyünüz bəzi məsələlər üçün də bir çarə tapacaqsınız. Tələsik işlərə girişməyin bu həftə ə, risklərə girişməyin. Günləriniz necə gedirsə fərqli bilmirsiz. Necə gedirsə, ə, yəni zaman qaçır sizlər üçün elə bir dualar oxuyacaqsınız. Çalışın dualar oxuduq, gəldizəm, salavatlar çox çəkin, zikirlər edin. Çox dürüst, əmin addımlarla yəni öz hədəfinizə doğru gedəcəksiniz. E, son 2 ildə sizi üzən insanlar cavablarını alacaqlar. E, elə bir ki, bax eşidəcəksiniz, onlar haqqında eşidəcəksiniz. Bir-bir cavablarını verəcəklər elə bir. Heç kəsə nə pisliyiniz yoxdur, amma e, Yəni nə olursa da hər şeyi Allah'a həvalə edirsiniz. Maşınla əlaqəli biraz xərcləriniz var. Əlinizə maddi vəsait gəlmiş, artıq o gəlməmiş, artıq yeri bilinir ki, hara nə böləcəksiniz, verəcəksiniz. Borclarınız varsa borcları ödəyəcəksiniz. Biraz ürəyinizdə sıxıntılar, sinənizdə yəni nəfəs almağa çətinlik çəkməyə, bronxlarınıza problemlər ola bilər. Kürəyinizdə ağrılar anədən ola bilər. Birləri bax sizi axtarır elə bir ürəyi, beyni heç yanınızdadır, sizi fikirləşir. Bax, əmin olaraq sizə tərəf addımlar atacaq, gələcək. Düzdür, onun da gəlməyini istəyirsiniz. Bax, haqq etdiyinizi dualar edəydə haqq etdiyinizi alacaqsınız. Ətrafınızda oyun oynayan, ikiüzlü elə bir bax insanları görəcəksiniz, diqqət edin biraz. Üreyində gözəl bir sevginiz var. Elə bir ordan o sevgi ilə əlaqəli bir xəbər gözləyirsiniz. İnşallah o xəbər gələcək, rahatlanacaqsınız. Üreyinizdə nə diləyirsinizsə, Allahın köməyi ilə inşallah olacaq. Bax öz mərhəmətinizlə qaynaqlı üzüldüz vaxtı ki haksızlığa uğradız. Balıqlar bürcündə olanlar da heç vaxt durub düşmən ola bilmirlər, kiməsə götürüb düşmənçilik edə bilmirlər. Ola bilər ifadələri ilə əsəbləşəndə öz necə deyərlər, ürəklərini boşaldıb öz ürək sözlərini deyə bilərlər, sinirlənə bilərlər, kimisə acıla bilərlər. Ola bilər insaniq. Hamımız insaniq. Hər bürcdə ola bilər belə bir, bir e, vəziyyət. Amma ki o kimlər ki əlbəttə ki gelirsə, pislik eləyirsə, o pisliyi pisliklə bağlamayın. O pisliyi yaxşılıqla bağlayın. Qoy pis elə pis olsun, amma siz yaxşı olun. İnşallah ki haqq siz tərəfə olacaq. Uzaqdan bir xəbər gələcək, sizə sevincli bir xəbəriniz ola biləcək. Birinə qarşı içinizdə bir şübhələr yaşayırsınız, şübhələr var, amma çalışın ki O şübhələriniz varsa araşdırma edin. Özünüzün sağlamlığına ziyan verməyin. Çalışın, bax Yunus surəsini tez-tez oxuyun. Ə, oxuya bilmirsinizsə, heç ömürsə dinliyin əzizlərim. Bir planınız var, xəyallarınıza qarşı əngəl edən birləri var, amma heçnə də eliyə bilməyəcəklər. Yenə də deyirəm, zəfər sizinlə olacaq. Həmin insanlardan uzaq duracaqsınız sizə sizə bir dəstək ola bilər. Sizlər də kiməsə bir dəstək ola bilərsiniz. 21-i önəmli siz üçün ola biləcək. Birlərlə bir anlaşma ola, edəcəksiniz. İş həyatınızda elə bir idarə edirsiniz. Bəzi insanları amma həyatınızda hər şeyi idarə edə bilmirsiniz. Artıq bilisiz, o qədər yorulursunuz, o qədər əsəb keçirirsiniz, o qədər haqsız insanlarla üzləşirsiniz ki, Bax, birləri var ki, bax sizi izləyə bilər, izləyir sizi. Biraz diqqətli olun. E, hər kəsə öz ürəyinə açmayın. Xeyirli bir yerə gedəcəksiniz. E, Birlərlə anlaşa bilmədiyiniz birləri var, amma bir yerə gedəcəksiniz. E, heç kəsə də deməyəcəksiniz. Öz planınızı da açmayacaqsınız. Yenə də bax görürsünüz ki, udan siz olacaqsınız. Hər bir kəsin qarşısından geri də çəkilməyəcəksiniz. Bax, burada Biraz ə, həyat yoldaşının aranda biraz anlaşılmazlıqlar, biraz soyuq qanlıq vardı. Bunlar da yavaş-yavaş artıq keçir bu soyuq qanlı aranızdakı anlaşılmazlıqlar keçib gedir, əzizlərim. Övladınla biraz aranızda bir söhbət ola bilər. Ola bilər siz bunu hiss edə bilməzsiniz. Övladınız içərədən biraz incikliyi ola bilər. O da başlayıb keçib gedəcək ayaqlarınızda diz ayaqlarınızda rimatizmanız var. Bəzilərinizin bax həkimə müraciət edisiz. Analiz etsəniz o, o rimatizmanız çıxacaq ki. Bax bəzilərinizdə var rimatizm. Çünki ayaqlarınızda diz qapaqlarınıza ağrılar var. Bir az bəzəniz elə bir ki sinirlə əlaqəli, sinirlə əlaqəli psixoloji bir durum, bir vəziyyət keçirmisiniz. Çox evdə də işlənirsiniz, işə gedirsiniz, işdə də əsəb keçirirsiniz. Bəzi iş yoldaşlarınıza, evinizdə də anlaşılmayan insanlar var. Ola bilər valideyndir, ola bilər bəlkə də övladınızdır, ola bilər qayınana, qaynata da ola bilər. Biraz anlaşılmazlıqlar sizi sıxırdarıxdır. Bunlar da keçib gedəcək əzizlərim. Həftəniz çox da yəni pis keçməyəcək. Biraz nə rahatlıqlar ola bilər. Bu narahatlıqlar keçərik. Həftənin axırına tam rahatlıqlarınız, rahatlıqlar olacaq. 25-dən sonra tam rahatlanacaqsınız əzizlərim. Narahat olmayın. Qorxulu bir şeylər çıxmadı, şükürlər olsun gözlədikləriniz var. Bax, əskərlikdədir və ya əskərlikdən bir zəng mi gözləyirsiniz? Bir zəng gələcək. Uzaq yerdə də bax, qərib yerdə ola bilər, ya övladınızdır, ya qohumunuzdur, ya yaxınızdır. Öz sevdiklərinə qovuşmaq istəyir. İnşallah ki, yolu aydınlıqla açılır. İnşallah ki, sevdiklərinə qovuşar Allahın köməyi ilə. Diqqətinizə görə var olun. Sağ olun.